Şadırğı rəqsləriyle seçilen Kerim Abbasov pul yağışına tutuldu. 15 dəqiqəli rəqsimdən 7000 pul. Qaynanalarını tərifləməkdən yorulmayan sənətçilər görəsən nə məqsəd güdür? Qaynanamdan, qaynatamdan da bacanağlarım heç də, onlar mənim başımın tacıdır. Qaynanamam pişirdiyi yemək heç bir aşk başlamadır. Qaynanaya mama deyənlərdən. Doğum mənliyi olmadı. Eyləncəli, maraqlı, bazar səhərinizi bizimlə açın. Səhəri görüm evindən bağlı müziyin səsi gəlsin. Səhər-səhər verilişində.